Biz zibilə atanları təyin elədik. Sağ olsun dövlət qurumları gəldilər gecə ilə zibilə atan şəxsi cəzalandırmaq üçün şöbəyə apardılar. Rekmizin müdürünü də çağırmışam. Allah sizdən də razı qalsın, gecədir. Biz bunu etmədikcə, bunlara cəza yazmadıqca bu vəziyyət bu davam edəcək. Lazımdır bu kişiyə gecə ilə. Və sonra deyirsiniz ki, qoca arvadları köyü qar təmizlətdirirlər, küçə süpürtdürürlər. Və siz düşünmürsünüz ki, onu səhəri qoca arvadlar o boyda zibilə atacaq. İndi get, cəzanı ödə. Bundan sonra belə olacaq. İş verən mi o deyiləcək mənə? Qoy deyilsin. Müsəmməm, Allah sizdən də razı qalsın. Bilirlər ki, yamanam. Stupqiyə heç bir hörmətə getmədim. Zərbəbəy, olmaz. Səhər 6-da durub, o binanın qaban zibilən siz dənliyirsiniz, bu kişi mənə dedi. Dedi, deyirəm bizim bina mədənidir, 4-cü kvadrat. Dedi, hardan? Səhər durur 6-dan deyirəm dənli. Niyə dənləməsən? Kimlə nə istəyirsən? Hə? Niyə sən bir 300 manat komendant pul alırsan deyə kiməsə zibil dənləməlisən? Eləməyəcəksiniz bundan sonra. Hamısı belə cəzasını alacaq. Hamısı cəzasını alacaqsınız. Zibil atanlar, ifritələr. Eşidin elə gecə ilə səsimi. Çıqanlar. Polis də apardı.